Ötən gün yaranan qlobal problemlə əlaqədar Facebook, Instagram və WhatsApp'ın sadəcə bir neçə saatlik fəaliyyətini dayandırması böyük ajataj yarattı. Nə qədər qəribə olsa da, yaranan çaşqınlıq və hətta gərginlik acı bir reallığı ortaya qoydu. Təəssüf ki, müasir insan sosial şəbəkələrin əsirinə çevrilib. Məsələnin maddi tərəfi də var. Sosial şəbəkələrin fəaliyyətinin qısa müddətli dayanması qlobal iqtisadiyyata xeyli ziyan vurdu. Dünən bir neçə saat sosial şəbəkələr çalışmadı. Nə etdiniz? Getdim uşaqlarla domino, nərd belə oynadıq. Vaxtımızı belə keçirdik. Çox mu bağlısınız sosial şəbəkəyə? Çox həddindən artıq. Axşam bir adam yazasıydı, yazmadı. Ona görə təşvişə düşdüm. Twitter sağ olsun, Telegram sağ olsun, ondan istifadə elədik. Ümumiyyətlə, çox mu bağlısınız? Demək olar. Bugün kiçikdən böyüyə demək olar ki, hər kəs sosial şəbəkə istifadəçisidir. Bir də virtual həyatdan asılı olub, real həyatdan uzaq olanlar var. Dünən sosial şəbəkələrdə müvəqqəti yaranan problem virtual həyata bağlı olanlar üçün heç də asan olmadı. Hər şeyə bağlılıq insanı çox-çox problemlərə gətirib çıxarır. Amma sosial şəbəkəyə olan bağlılıq isə insanın bütün psixi portreti, insanın bütün idrak prosesləri köklənir məhz o şəbəkəyə. İnsan orada tərif eşidir öz ünvanına. İnsanın hansısa davranışı bəyənilir. İnsan gözləntisi olur. Bütün həyat bağlantılarını onunla quran insan üçün bu cür bir neçə saatlik yoxluq, boşluq sanki bir faciədir. Mütəxəssislər deyir ki, bir çoxu fərqində olmasa da sanki başqa aləmdə yaşayır. Biz artıq informasiya asılılığının yeni bir dönəmində yaşayırıq, yeni bir formasını yaşayırıq. Yəni, bugünləri internet və sosial şəbəkələr bütövlükdə insanların həyatına düzən verən, onların psixoloji iqlimini müəyyənləşdirən, onların psixoloji ovqatına təsir göstərə biləcək bir dönəmdə yaşayırıq. İnsanlar da bu informasiya məkanına inteqrasiya olunduğuna görə həyatlarını, fəaliyyətlərini məhz bu informasiya vasitələri ilə kökləyirlər və bu informasiya vasitələrinin şübhəsiz ki, insanların fəaliyyətinə, davranışına, psixologiyasına təsiri şübhəsizdir. Sosial şəbəkələr artıq dünya iqtisadiyyatına praktik olaraq inteqrasiya olunub. Bütün dünya ölkələrində bizneslə kommunikasiya elektronlaşıb. Bizneslə kommunikasiyanın böyük bir qismi sosial şəbəkələr üzərindən həyata keçirilir. Elə buna görə də sosial platformada yaranan problem qlobal iqtisadiyyatdan yan keçmədi. Sosial şəbəkələrin ilkin qiymətləndirmələri göstərir ki, bir saat işləməməsi qlobal iqtisadiyyatda 215 milyon dolar xərc yaradır. İnternetin bir günlük kəsilməsi qlobal iqtisadiyyatda 51 milyard dollardan artıq xərc yaradacaq və eyni zamanda əgər yalnız Facebook bir gün ərzində çalışmasa, bu bütün dünya iqtisadiyyatının 1,3 milyard dollar xərcin yaranmasına gətirib çıxaracaq. Bütün sosial şəbəkələrin bir gün aktiv olmaması dünya iqtisadiyyatında 5 milyard dollardan xərcin yaranması anlamına gəlir. Mühəndislər konfiqurasiyada yanlışlıqla dəyişikliklər etdiyi və nəticədə data mərkəzləri arasında əlaqə pozulduğu üçün ötən gün Facebook sosial şəbəkəsinin serverlərinin çökməsi baş verib. Eyni zamanda Facebook şirkətinin ofisində elektron qurğular da sıradan çıxıb ki, bununla əlaqədar əməkdaşlar giriş kartları ilə ofisə daxil ola bilməyiblər. Yaranan qüsur nəticəsində Facebook və şirkətə məxsus Messenger, WhatsApp və Instagram 7 saata yaxın işləməyib. Bununla yanaşı şirkət yayılan məlumatlara baxmayaraq, istifadəçilərin məlumatlarının sızmasının qeydə alınmadığını bildirib. Şəlalə Ağaşırınova, İsa İsmayılov, Mirrəsul Cəfərov, ATV Xəbər.